Məişət tullantıları vaxtında daşınmır. Ərazidə antisanitar vəziyyət yaranıb. Söhbət Binəqədi rayonu Binəqədi qəsəbəsində yaşanan problemdən gedir. Məişət tullantıları qutuları dolur, zibil daşır və xəstəlik mənbəyinə çevrilir. Nə qədər qəribə olsa da, aidiyyatı qurumlar bu xoşa gəlməz mənzərəni görmür. Hər halda belə bir mənzərə yaranıbsa, belə düşünmək olar. Bugün əməkdaşlarımız sakinlərin qaynar xəttimizə müraciəti əsasında həmin ünvanda olublar. ATV xəbərin problemə saldığı işıq nəticəsində aidiyyatı qurumlar nəhayət həmin o xəstəlik mənbəyini görə bilib. Binəqədi rayonu Binəqədi qəsəbəsi mədən 3 ünvanında məişət tullantıları vaxtı-vaxtında təmizlənmədiyindən zibil qutularının ətrafında xoşagəlməz mənzərə yaranıb. Sakinlər deyir ki, küləkli və isti havada ərazidən keçən zaman gərək hökmən burunlarını tutalar. Əks təqdirdə buradan keçib getmək sadəcə mümkünsüz olur. Zibili tökülür bala, ya artıq olur, tökülür yerə. Onu yerə düşən onlar aparmır, hansı arabana təlillər. Yaşı yani tökülür yere kalır. Yeşiller de artırmak lazımdır. O yeşik azdır. Birden temizlerler, birden temizlemirler. Hamısı xəstəlikdir de. Uşaq getirir, böyük getirir, balığı getirir. İyi gəlir, bürür ətrafı. Astronofkada heç kəs dəyənə bilmir. Binəqədi rayon icra hakimiyyətindən isə bildirildi ki, problemdən xəbərdardılar. Həllinə gəlincə... Sözü gedən ünvanda məişət tullantılarının gec yığışdırılmasının səbəbi texnikalarda baş verən texniki nasazlıq idi. Problemin aradan qaldırılması istiqamətində müvafiq işlər görülür. Çəkilişimizdən dərhal sonra günün sonuna kimi ərazi Binəqədi qəsəbə bələdiyyəsi tərəfindən təmizləndi. Elşad Bayramoğlu, Azər Nağıyev, Zümrüd İbrahimova, ATV Xəbər.